Bombani, İtalyan məhsulu. Sultan İstirahət Mərkəzi, Vip Dental, Köklü Sazı Sazevi, Xoşovqatı təqdim edir. Tamaşaçılar, hər vaxtınız xeyir olsun. Xoş gördük hər birinizi, gəl sazını götür. Gərək hər kəs öz sazına neyf edə. Amma bugün mən istədim ki, bu gənclərin sazına neyf edəm. İstədim ki, abu hava biraz dəyişsin. Bəli. Çünki mən aşıq olduğum üçün, Fahir rəhbər aşıq olduğum üçün ona görə istədim ki, sazla başlayaq. Finaldır, qoy sazla. Çünki saz bizim milli dəyərlərimizdir, folklorumuzdur. Amma səs rejissorumuz öz sazım olmadığı üçün istədiyim effekti ala bilmədim. İstədiyim oyuncəlikləri edə bilmədim. Amma əsas odur ki, sazla başladıq. Biraz məhsulun oldu orada. Öz məhsulum oldu, amma sənətkarın gərək öz saz olmalıdır. Əziz tamaşaçılar, sizləri salamlayıram. Var olun ki, neçə aydır bizim bu sənin ulduzunu izləyirsiniz, sevə-sevə baxırsınız. Burada çox gözəl, dəyərli sənətkarlarımızı salamlayıram. Xalq artistimiz Teymur Mustafayev. Bir alqışdan. Var ol əmi.
neçə vaxt ki bizdənsən burada və xalq artistimiz, opera balet teatrının solisti, gözəl sənətkar, gözəl tembiri, bal səsli Sabir Əliyev. Dostum. Və çox gözəl sənətkarımız, hər zaman burada səhnədə bir performans göstərib, hər zaman burada bizim gəncləri belə dur oxu, belə dur oxu, burada bunu oxu, burada bunu, həmişə geyiminlə, kesiminlə seçilən əməkdar artistimiz Cavanşir Məmmədov. Və hər zaman öz toyundan, işindən, gücündən imtinə edib bizim bu ansambulumuz. Rasim Hüseynov, başda olmaqla bütün musiqiçilərimiz var olun. Sizlərə də təşəkkür bildirəm və səs rejissorumuz Elçin, sən də sağ ol əziz qardaşımız. Bizim deyək ki, Azər Elmən rəhbərinə təşəkkür bildirəm ki, hər zaman gözəl xalçalarla bizim verişimizi bəzəyir. Əziz tamaşaçılar, görürsünüz, studiyamız necə gözəldir. Çox gözəldir bura. Ona görə Ağ çiçəyim, Həci qardaşımıza təşəkkürümü bildirirəm ki, gözəl çiçəklərlə bizim stüdyamızı bəzəyir və Elnur. Elnur Ağ çiçəyim adı gəlirsə Elnur başladı. Elnur qardaşımız elə buradadır bugün. Elnur, sənə də təşəkkürümü bildirirəm. Sən də Ağ çiçəyimin vuran ürəyisin. Sən də var ol, əziz qardaşım. Bompani, bizim sponsorumuz. Bompanidən bugün 5 dənə hədiyə gəlib. İndi onların da payları çox olsun. Zəhmət olmasa Bompanin əlaqə nömrələri gəlsin, əməkdaşlar. Bompanin redaktorumuz, ünvanlarını mənə deyin, zəhmət olun. Həsən bəy Zərdabı küçəsində yeni bir mağazinlərdə asılıb. Siz də gözəl məişət əşyaları əldə etmək istəyirsinizsə, ən əxsusda xanımlar. Orada gözəl məişət əşyaları var. Siz də buyurun, gedin oradan, əldə edin. Bompani italyan bir brendidir. Bompani çox gözəldir. Mənim şəxsən bizim evimizdə xalədini, paltar yönü, hamısı Bompanidir. İtalyandır, sağ olsun. Təbii ki, verişimizin sponsoru demirəm, hep pul verib almışam. Amma sadəcə olaraq verişimizin sponsoru olduğu üçün mənə bax o Bompanidən bizim evimizin. Demək olar ki, belə mənlə özü istəyirəm. Evlənən qız da cihaz adı lazım deyil. Üçü hamısı var da, Bompanidən üçü hamısı evimizdə var. Onda gərək onların kimlənsə evlənsəm də özü istəyirəm. Gərək ona deyəm ki, onun əvəzində bir başqa nəsə bir şeydə. Üçü əmr, Bompanidən italyan brendidir. Oranın üçü bütün məişət əşyaları, nə varsa hamısı Bompanidən. Ona görə də Bompani sağ olsun, olan əməkdaşlarını salamlayıram, var olsun. Qarşıdan yenil gəlir, onların yenilini təbrik edirəm. Və Bompanidən gözəl bugünkü iştirakçılarımıza, 5 iştirakçı var, onların 5-inə də Bompanidən gözəl hədiyələr olacaq. Və digər sponsorlarım, Sultan İstirahət Mərkəzi. Həftənin bir gününü mən orada gözəl bir gün keçirirəm, Sultan. Sultan çox gözəl, orada çox gözəl, belə deyərdim də, gün keçirmək üçün çox gözəl bir yerdir. Hovuzu var, oranın gözəl, nə bilim, yeməkləri var, parnoy var, fitnesi var, çox gözəl bir yerdir. Mən həftənin bir gününü Sultan İstirahət Mərkəzində gedirəm, xanbağından üzvəyəcək. Yəni, mədəni istirahat eləmək üçün. Bəli, çox gözəl mədəni istirahat etmək üçün. Siz də dostlar, gedə bilərik, boş vaxtınız olanda gev orada. Görəm, maşallah, parıldıysan da. Parıldıyram. Parıldan telli borçalıdır aşıların içində, amma mən də parıldım. Ola bilər, nə deyirəm. Yəni, böyrənin sözünə mən həmişə hörmətlə yanaşam. Gözəl görünürsən də, bəs ona görə deyirəm. Var onu. Qəşək görünür. Biz də sizlərə baxıb, sizlərdən geyim, keçim, hansı ki biz səhnə mədəniyyəti danışıq, sizlərdən öyrənir. Çünki siz bizim hər birimiz böyük sənətkarımızsınız. Sonra kimlər var? Redaktorumuz. VIP Dental. Bax, insan gərək güləndə onun dişləri gözəl olmalıdır da. VIP Dental, mənim dostum, dəyəri dostum, doktor Samir, Qubatlı balası. Çox gözəl, peşəkar bir həkimimizdir. Siz də dişlərinizdə, nə bilim, dişlərinizi ağartın, nə deyirlər ona? Zabir, de görün mənə. Dişlərin, nə bilim, vinil deyirlər. Bilsən, mən kənd adamı, bir şey bilmirəm mən indi vinil nədir. Amma vinilətmək istəyirsə, nə bilim, dişlərinizi ağartmaq istəyirsə, neynəmək istəyirsə və implant qoydurmaq istəyirsə, çox, mən təsəvvür etmişəm ki, keçənə bir getirmişəm ora, 3 ildə implantı yeni qoydurmuşam, amma vaxtım yoxdur ki, gedib onu düzəltdirə bilmirəm. Keçənə bir getdim, bir dənə iynə vurdu, bir yarım saatdan sonra dedim, çıxım gedim də, işim var. Bir də baxıram ki, dedim, bir dənə dişim bulunbu nə qədər, dedim, 3 dənə sənə implant qoymuşam, sənə xəbərin yoxdur. Çox peşəkar bir həkimdir. Sizə də məsləhət görürəm, gedin ora. Doktor Samir Alışov, bizim dəyərli dostumuz. Başda olmaqla bütün olan əməkdaşlarını salamlayıram. Sonra Kökürə Sazı Saz Evi, mənim rəhbərim altında. 7 yaşdan 50 yaşacaq. 59 da gəlmişdir. Mənim 57 eləyək, 7-dən 57-yə düz gəlir. Olsun, qafiyalar duyğun gəlir. 59-a qədər də gəlmişdir. Müslümin adını 60 elə oldu. Mən gözüm, 70 yaş. Kim istəyirsə öyrənmək, valla, mən tam səmmi deyirəm, 59 yaşında bir yahudi, millətcə yahudi olan bir insanı İsmaili balası da, orada yahudidir millətcə. Bu,
sazı öyrəndi, İsrail'de yaşayır. Dəfələrcə mən verişimə də çıxartmışam. Qardaş kanallarda olan verişimə də burada da. Yəni uşaqlar, bilmiyorum, bu siz orada olmuşsunuz yoxsa olmamışsınız. Tələbələrimin içində bu adı bəylər dayı. Bəylər dayı, bax elim, düzdür, baxmayaraq, mənim tələbəm də amma yaşlıca məndən böyük oldu olsun. Bu özü üçün örgəndi, yəni orada işlətmək üçün. Yox, dostlar üçün. Yəni deyir bir Tovuzlu Gədəbəyli mənim dostlarım var idi. Onlara dedim ki, mən saz öyrəm. Bu da dedi, kişi, sən saz öyrəm. Gəldi, öyrəndi bir 5 dənə mahnı. Onlara sübut etdi ki, mən bunu bacarıram. Və bizim kökürə sazı 8-in SMS-siz başlayır, əziz tamaşaçılar. Bir neçə iştirakçılarımız var. Çox hörmətli rejissorumuz. Xahiş edirəm, mən danışıram, məni göstərin. Münsiflər danışanda münsiflərimizi göstərəsiniz. Mən elan edirəm. Kökürə sazı 8-in seçimi gedir. Siz də əgər gözəl sazı bacarırsa, gözəl alət hasa bir oxumağınız varsa, gözəl peşəkar aşıqsızsa, peşəkar, ha da saz dınqıladım gəlim yox. Əsl sənətdən başınız çıxırsa, burada nə SMS yoxdur, nə bir şey yoxdur. Muğam kimi, bax bizim də aşıq, hər zaman... Abi, mən bunu gözəl deyirsiniz. Elə kimin arzusu var, mən gedim, yox, sənəti olanlar gəlsin. Mən bu boyda xərc çəkirəmsə, yoxsa sizə də əziyyət olacaq. Sponsor yoxdursa, bunu, yəni orada elə bir adam olmalıdır ki, burada sözün əsl mənasındır. Birdən bəzi insanlar var ki... Yarışmaya layiq olanlar gəlsin. Bəli, peşəkar, gözəl. Orada muğamımızdakı kimi, orada bizim aşıqlarımız da onlara xal verəcəklər. SMS yoxdur ki, mənim SMS-im gəlmədi, bu deyil. Bunu bir neçə il aşıqlar biri çalışdı ki, SMS-siz edə, amma edə bilmədi. Yəni o münsiflər, aşıqlar deməsən, valla, sənin sənəti yox, burada nə işin var, axı bizi girinciləyirsən. Bax, belə şey deyilməsin deyə, onu gözəl dediniz. Bəli, gəlin qeydiyyatdan keçin, duruşma künətətinin yanında, dostluq künətətinin daha doğrusu. Gəlin orada qeydiyyatdan keçin, köylə saz evində və sənin ulusun 8. Bu gün finaldır, bax görürsünüz. 2 aydan çoxdur bunlar. Belə götürəndə, ümumi götürəndə 2 ay yox, 4 ay getdi. Həftədə bir dəfə idi qabaqda, sonra mən 2 dəfə etdim. Belə götürəndə 4 aydır siz belə buradasınız. Hər kəs sizi tanıyır. Gün ərzində sizin neçə də SMS-lərini, neçə gün anonslarınız gedir. Hər kəs sizi tanıyır, üçün hər biriniz artıq bir ulduzsunuz. Sizə uğurlar arz edirəm. Bugün finaldır. Bu gözəl, birinci yerə çıxan bu gözəl kubok. Bu gözəl kubok onun olacaq. Kim əgər birinci yerə çıxacaqsa və bombanidən gözəl hədiyələr olacaq. Və diplom. Bak, görürsünüz burada, əziz tamaşaçılar. Burada yazmışıq ki, sənin ulduzun 5-in qalibi, birinci yer. Layihə rəhbəri Namiq Fəradoğlu. Da kimin adı yoxdur ki, bilinmir kimindir. Və 5 dənə də diplom var orada. Və fərqlənmə, sən, belə deyək, fərqli iştirakçılarımızdan olduğu üçün bir addım keç irəli. Səni mən təbrik edirəm. Sən fəal iştirakına görə, həm də aşıq ifası olduğuna görə mən sənə birinci şərait yaradıram. Bir ifeyt və səni diplomla tərtib edək. Gör nə deyir, Cavarşı mənim. Deyirəm, gecə gündür çalışır. Deyir, doğrudan belə deyir. Biz bura deyir, gəlib çıxmağa 5 dəqiqə, 10 dəqiqə gecikirik, hazır bura gəlmə. Gecə gündüz deyir, bu işləri deyir, tək görürəm. Qardaş, Allah köməyin olsun. Təsəvvür edin, saat 5-ə cəm mən, WhatsApp-da olan adamlar görür, 5-ə qədər mən onlayım. Heç kim görməyən işi tək görür, səyin amin mənim. Eşq olsun, valla, eşq olsun. Kimsə bu işi görə bilməz. Bəzən qısqancılıq tutur bəzilərini, eləməsinlər elə şey. Valla, da sona gətirib çıxartmışam. Qardaş kanallarının bir də bir yarışma gedirdi, müğənniləri yarışması. Yarda darmadağın oldu. Sonra çatdıra bilmədilər. Amma biz təbii ki, bir işin ötəsindən yapışırsa, onu sona gətirməliyik və subit etməliyik ki, bu işi biz gördük və bunun altından bir qol çəkirik. Belə, buyur əzim, mən bir dənə zəhmət olmasa redaktorumuz. Zabir, sən də sağ ol. Sabir Əliyev, çox peşəkar bir televiziya işçisi, gözəl həm aparcı idi, həm redaktoru. Zabir ümumiyyətlə televiziya aləmin hər işini bilən və buradakı kameramanlar. Hər biriniz var olun, buranın təhlükəsiz xidməti. Ümumiyyəsi, Lidiya TV çox peşəkar bir, rəhbərlik başda olmaqla bütün əməkdaşlar hər birinizi salamlayıram. Hər birinizə təşəkkürümü bildirəm. Fotoqramımız, Rəşad, sən də sağ ol, gəlib bir gün yaxşı şəkillər çəkirsən də yaqın ki. Və İsfəndiyər, rejissorumuz, ay İsfəndiyər, sən peşəkarsan, amma arada bizi nəsə yaxşı göstərmirsən. Sən də salamlayıram, var olun. Nəticələr gəlsin, mənə deyin nəticələri birin, bugünkü günün nəticələri. Nəticə, beləliklə. Həyəcan, nəticələr ekrandadır. Deyin mənə, birinci səhv çoxluq kimdirsə ondan başlamalıyıq. Çox hörmətli Nüşabə xanım. Rəvan Sabir oğlu, 33%. Öz lideriyini qoruyub saxlayıb, iştirakçılar içində hələ göndədir. Amma bundan sənin tabaşasların arxeyin olmasın. Bir dəqiqənin içində bütün nəticələr dəyişə bilər. 33%. Ayxan Subhan 25%, Saday Qarabağlı 23%,
Rahib Tağıyev 10%. Elsevən Naxçıvanlı Qortoş 9%-dir. Belə, aktiv olun, əziz tamaşaçılar. Sonra deməyin ki, niyə biz uduzduq. Təbii ki, sizin hər biriniz öncədən onu deyə bilərim ki, qalibsiz. Bura gəlib 28 nəfər iştirakçıdan, burada qalanlar var, çox hörmətli müsiflərimiz. 28 iştirakçıdan, bura qalanların hər biri qalibdir. Çünki hər dəfə burada oxuyub, sənət göstəriblə, gör kimlər gəldi, getdi bu dünyadan o dünya. Gör kimlər gəldi, getdi belə. Amma siz təbii ki, bu boyda buradasınız. Mən sizin hər birinizi təbrik edirəm və sizə burada fəxri diplomlar da var. Onu da göstərim tamaşaçılarımıza. Mənim tələbəm, gəl bura. Gəl, sən müəllimə kömək elə, sən müəllimlə kömək etməlisən, axı. Görürsünüz, əziz tamaşaçılar, heç və çox hörmətli müsiflərimiz, heç birinin adı yazılmayıb. Kim neçəni yeri tutacaqsa, Lider televiziyası yayımlanan sənin ulduzun müsiqi yarışmasının fəal iştirakına görə bu sənindir. Bu sənindir, bala. Bunu sənə ifandan sonra verəcəm və səni yola salacam, səni təbrik edəcəm. 5 nəfər də bizim düetçilərimizdir. Buyur, indi sən ifa et, gözəl bir ifa et, sonra səni yola salaq. Mən sənə təbrik edirəm, belə deyək, sən çox gəncsən və sənin əlində saz var. Sən bəzi insanlar kimi digər işlərlə məşğul olmursan, sənin marağın var ki, bizim müqəddəs Dədə Qorquddan bizə miras qalan
aşıq sənətimizin, ozan sənətimizin belə deyək, ondan davamçılarındansan və çalışırsan ki, o sənətin sirlərini öyrənəsən, burada qüsurların var idi. Qabaqsa, amma keçən həftə biz dedik ki, sən qüsurlarını düzəltdin və o, mən istəmədim ki, sən buradan belə deyək də, əli boş gedəsən. Mən sən, sazı yığışdır əzizim. Mən səni təbrik edirəm, sənə uğurlar arz edirəm. Didi TV-də yayımlanan Sən Ulduzun musiqi yarışmasının fəal iştirakına görə sən bu diplomla tərtib olunursan və tələbəm. Gətir, bombandan da hədiyəni gətir zəhmət olmasa. Sənin adın nəsə yadıma çıxır. Məşallah, bir adamın bir tələbəsi olar, 5 tələbəsi olar. 50 tələbənin adı necə yadımızdır? Sadiq. Müəlliminə Sadiq. Maliki isə salamlayıram. Həmişə Malik yanımda olurdu. Malik Şövqoğlu. Malik Gürcüstanda təhsil alır. Qardaş ölkədə. Malik də çox ədəbli, tərbiyəli oğlandır. Sən də. Bu, sən, nəsə sözün var bizə? Sağ olun, Namik müəllim. Təşəkkür edirəm. Müsiblər heyətini salamlayıram. Musiqiçilərimizi, iştirakçılar, sizə də uğurlar arzulayıram. Üzünüz, sağ ol. Mən də sənin atan anana təşəkkürümü bildirirəm ki, sənin atan neftçidir. O da bir çətin bir sənətdir. Onu da salamlayıram. Var olsun. Sənə də bax, təbrik edirəm səni. Uğur. Bəli, reklamlar. Buyur, əzim. Çox hörmətli Elsəvər Naxçıvanlı, mənim dəyəri qardaşım. Sən gözəl oxuyursan, sən bilsən ki, sən seçilirsən oxuyanlardan. Və əhl Naxçıvan sənə yaqın ki, dəstək olar, sən bugün bizim bu yarışmamızın qalibi olarsan, inşallah. Zəhmət olmasa nəticələr deyin mənə. Dəyişikliklər var. Rəvan Sabiroğlu. Əziz tamaşaçılar, sizin də gözəl səsiniz varsa, gözəl oxumanız varsa, efir boyu bizim əlaqə nümrələrimiz gedir. Bu bitdi. Bir təxminən 10 gündən, 12 gündən sonra sənin ulduzun və kökrə sazı başlayacaq. Buyur, Rəvan. Gəl bura. Bir 2 ay burada deyək ki, sözün yaxşı mənasında meydan sulamısan. Görək, bir gündə sən o meydanı sula biləsən mi, yoxsa çıxıb buradan gedəsən mi? Mən də lider kanalının rəhbərliyi başçı olmaqla dəyərli müsiflərimizin amiklərimizin... Mikrofon işləmir. Sən nəsə... Bu mikrofonu verin qoca üzəsində zəhmət olmasa. Gələm. Buyur, əzim, buyur. Musiqiçilərimizi və sizi salamlayıram və mənə bu vaxtıma qədər dəstək olan hər bir kəsə minnətdarlığımı bildirirəm və mənim atamın ən yaxın dostlarına olan Məhəmməd Həsən əməlliyim və Rıza müəllimi buradan salamlayıram. Çox sağ olun. Nə bu? Bu səs istəyək. Finalda sən, Və qərbi Azərbaycanlılardan bir tövbə Azərbaycan xalqına səs gözləyirəm. Özündən nəsə bir arxayın istəyirsən, deyən nəsə atan, maşallah, SMS-i deyən hazırlayıb orada. İndi, əziz tamaşaçılar, yekündür. Hər şey sizdən asılıdır. Sonra da demən ki, niyə bu uduzdu, yaxşı ifə edirdi və yaxud da bu oxuyurdu, niyə uduzdu getdi. Ona görə biraz fəal olun, öz favoritinizi seçin və dəstək olun. Gəlsin.
Gözəl, gözəl. Nə if etdin? Baxın, if etdiyin mahalların adı nədir? Misri və Şəşənci. Bax, məşallah olsun. Misri o deməkdir ki, döyüş havasıdır. Meydandayam. Yəni, əziz iştirakçılar, bu sizə bir smariz idi, ha? Biləsiniz. Misri ilə başladı ki, gərək siz bunun qarşısında oxuyasınız Heratı, Qarabağ şikəstəsi, Mənsuriyə. Belə bir mahnılar oxumalısan ki, buna cavab. Bu, Misri Koroğlu saldı ki, yəni mən Koroğlu'nun dəlləri... Bəli, bəli. Koroğlu Misri cəngi ilə 7777 dəlisi bunun başına, bu Misri'nin ifiyyədəndə yığışarmış başına. Cəngi Koroğlu'nu oxuyanda yer göy titrəyirmiş Koroğlu'nun nərəsindən. Rəvan bəy, bax, o ifa etdiyim birinci mahnı Koroğlu filmindəndir. Onu musiqisi Cangir Cangirovundur. Yo, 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 hası? Yo. O birinci var, ha. Onu Əlbaba Məmmədov 59-cu ildə oxuyubdur. Oxuyub, amma başıq havasıdır. Aşıq manısı, Cavanşir Məmmədov. Aşıq havası. Köroğlunun 7 havası var. Ona Misri Köroğlu, Cəngi Köroğlu, Döşəmə Köroğlu, Nəfəs Almaz Köroğlu, Rubayr Köroğlu. Üzr istəyirəm, o Cangir Cangirov mahnısı mən 100 qızdan biri. Ha, onu deyir. Onu mən keçid, bəli, keçid onu. Amma çox gözəl çaldın, çox gözəl ifa elədin. Təbrik edirəm. Təşəkkür, var ol. Amma Koroğlunun aşqlarımız elə bilir ki, elə Misri cəngi var, elə deyil. Koroğlunun 7 havası var. Nəfəs Almaz Koroğlu, Cəngi Koroğlu, Döşəmə Koroğlu, Rubayəli Koroğlu, Lasını Koroğlu. Bilsən, çoxu bilmir də, bilsən. Namiq də deyəndə deyirlər ki, bu Namiq elə özünü təriflər. Sənət göstərmək lazımdır. Oxuyursan, təcrübən var, məşğul olursan. Təşəkkür, təşəkkür, var olun. Ustad oğludur. Yeri gəldi elə ustad Fərhada salamlar göndəririk. Var olun. Gözəl gədəbəyimizi salamlayırıq. Eşq olsun, eşq olsun. Təşəkkür, var olun. Bəkir Xoşdil və Aşıq Fərhad sizə bağır salam verirsiniz. Həməşə bizim bu verişimizin izləyicidir. Dünyanın bir çox yerlərindən inandırım sizi. İzraildən tutmuş, Şimal Amerika. Dün Lidiya TV bütün hər yerdə yayımlanır. Hər yerdə mənim efirdə əlaqə nümrələrim gedir, yazırlar. Hər kəs ən xüsus da münsiflər. Sizə təşəkkürünü bildirir ki, hələ birdən dünən bir dostumuz var, Şahin müəllim. Bizim Gədəbəydə icradə işləyirik. Dünən biraz mənə zəhvür, söz nəsli mənasında danılır mənə ki, münsiflərin, sən niyə orada sözlü kəsirən? Deyirəm, vaxt elə bir şeydir. Vaxta görə bir də mənə deyirlər ki, bəs belə bir də vaxt tamam olur, sən nəticəni demərsən. Baş Şahin müəllim, gözəl deyir. Sağ olsun, amma doğrudan düz deyir. Namiq müəllimə qalsa biz burada danışarıq. Hər kəs bilir ki, mən böyüklərə hər zaman saygı ilə sevgiyle. Vaxt məhduddur deyə, elədir. Var olun. İndi nəticəni mənə deyin. Dəyişiklər var. Baxırsan, Namiq. Redaktor. Cücü kimlərdədir? Namiq müəllim. Deyirsiniz, dünya Rusiyada da var. Bəli, bəli. Var olsunlar. Rusiyadan da zəhlərimiz var, var olsunlar. Ayxan Subhan. Buyur, buyur əzim. Dəyişiklər var, öndəsiz. Hər kəs salamlayıram, böyük sənətkarlarımızı və musiqisərini salamlayıram. Mən bütün Azərbaycandan dəstək gözləyirəm. Samux Ronu icra hakimiyyətinin bütün işçilərini salamlayıram. Dəstək olurlar, olar sənə. Bəli, bəli, dəstək. Sənə ən böyük dəstək sənin atandır. Bəli, ən böyük atamdır, amma mənə dəstək. Atam maşallah olsun. Bunun atası Gəncədə mebel işindən məşğul olur. Sağ olsun. Bizim bu studiyadakı bu mebelləri də... Təsəvvür et ki, mən hər kəs bilir ki, hər zaman sözlə deyəm. Dedim, mən mebel lazımdır bizə, bu sağ olsun, bunun atası mən efirdən deyirəm. Mənə onunla yaxşılığı hər zaman deyirəm. Bir gün içində orada təşkil elədi, göndərdi bizim studiyamıza. Bax, bu əyləşdiyimiz usta bunun atasının, deyək ki, mebel orada salonlandı. Atana da təşəkkürümü bildirirəm ki, bizim sözümüzü yerə salmadı və təmannasız əmə. Təmannasız, bax, bu gözəl mebelləri bizim studiyamıza göndərdi. Var olsun, redaktorumuz Zabir bəy deyir, sağ olsun. Buyur, səsdən. Mən Samux Ronu təhsil şöbəsi, Samux Ronu pozis şöbəsi, sizlər sanırım, hər birinizdən dəstək gözləyirəm. Əhməd Bəyli, Ağas Bəyli, Qarbalar hər biri mənə dəstəkdirəm və sizlə təmsil edirəm. Samux Gəncə Göygül, hər birinizi təmsil edirəm, sizlərdən də dəstək gözləyirəm. Tamam, bəs sən Baləcə? Hər kəs sanırım, Azərbaycan xalqından dəstək gözləyirəm. Azərbaycan xalqından dəstək gözləyirəm. Qohumları salamlayıram və onlardan dəstək gözləyirəm. Babanla səs deyək, Fərhad babanın da bir adını çək. Öz babanın da bir. Onlardan deyilən ki, kartofuza satmışsınız, hər hənqiz bir onca səs göndərin. Nə olacaq? Babam pensiyanı alıq. Osman baba. Babaların adını çək. Bizə esas vururdu. Buna bax, bu yetişib. Bu cür məşallah, bu cür səhnədə. Mən buradan Fərhad babama öz salamlarımı göndərirəm. Sağ ol, əzimi, prəm var ol, buyur. Və əmmi də salamlayıram, çünki o bizə dəstəkdir. Sağ olsun, görə indi bu gündə dəstək olacaqlarmı, ya yoxmu? Əsas dəstək bu gün olmalıdır. Bu günə qədər gəlib çıxmışsınız, amma əsas bu gündür, final.
Sizsə mən uğurlar arzu edirəm, amma mən bilirəm ki, siz bizim elə bir liderin səhnəsində, sənin uzunda xoş ovqatda bir asılışdırsan, Sabir müəllim. Gözəllik yaradırlar bu uşaqlar. Eşq olsun balalara. Namiq müəllim, nə mənim xoşuma gəlir? Birinci, bunların bu geyim keçimi, maşallah. Kişidirlər bunlar. İkinci də, sözləri necə düzgün oxuyurlar bunlar. Əkşi, bir olan Allah haqqı, o televizorlarda oxuyan müğənlər sözləri tərsə məhzəb deyirlər. Amma bunların yaşına bax. Maşallah olsun, sözləri diqqətlə, hamısı yerində. Maşallah. O sənsəni var, o əmmin ifasında. Oxunam, o gözəl, paşdışdı deyə belə deyək ki, elə xalq mağazına dönüb o. Bu, bunun sözlərin nə qədər tərsə məhzəb, bu qulaq asın buna deyində. Bu kişilərin bir dənə nöqsanı yoxdur, balaca kişilərin. Eşq olsun sizə. Əminin balaları, bax, Teymur əmi də sizi salamlayır, sizə uğurlardır. Həyatınızda sizin bu gözəl bir, gözəl tarixdir ki, Namiq müəllim verilişindən siz tanındınız artıq. Eşq olsun sizə. Atası deyir, hətta yolda gəlirəm, birdən yol polislərini salamlayıram. Saxlanda deyir ki, birdən, hətta narşiniyəmiz olanda da, bir, atası deyir ki, ekizlərin atasısan, get. Ekizləri artıq sağ olsun bizim yol, təbii ki, cənab generalımız Ramiz Zeynalov başda olmaqla, Nüşravan müəllim başda olmaqla, bütün yol polislərini salamlayıram. Onlar hər zaman bir sənəsilərə həmişə hörmət edirlər, var olsunlar. Allah onları qorusun, Namiq müəllim. Onlar olmasa biz sakit yatmarıq, sakit durmarıq. Hər yerə gedirik, arxain, gözəl. Allah qorusun, onların işlərində onlara uğurlar arzu. Bəli, bəli, bəli. Narşı ödəyirlərində yola ver, deyirlər ki, sözün yaxşı mənasında ki, sənətsizsiniz. Uğurlar diləyirik, hamısına. Allah sizi saxlasın, bala. Allah qorusun. Bax, müğənnilər var ki, bütün sənət illərində 60-70 yaşına gəlib çatırlar. Bir ildə 60 dəfə efirə çıxa bilmirlər. Siz 2 ay dalbadal efirdə olmuşsunuz. 2 onun... ay olub, hələ ki, həftədə bir dəfə olur da ümumilikdə yarışma. Biz 2 dəfə belə götürəndə, elə bir 4 ay olur. Bəli, indi baş uzağa getmə, yanında oturub. 7 il mən televizora çıxmamışam. 7 il. Allah'ın da olsun, olub 7 il mən ekran görməmişəm. Yəni çağırmayıb, yox, gedməmişəm, istəməmişəm. Amma siz, maşallah, sevilirsiniz artıq. Sizi da örgəşiblər, Namiq müəllim bunlara tamaşaçılar. Bunlar nə edəcək bu? Siz yenə gəlin çalışın. İnşallah, təbii ki, bunların... Bax, bugünkü bu studiyanın bəzənməyi, bu salonun, bax, gül çiçək, ağ çiçəyimə də təşəkkür edirəm. Bunların hamısı, biz də gəlirik bura, Namiq müəllim dəvət eləyir verilişinə. Burada heç kim deyə bilməz ki, bir Namiq müəllimin nə bilim dostudur, bir. Biz hamımız yaxşı insana dostuq. Biz ona arxayıq, dayağıq, dəvət eləyir, tək qoymaq olmaz onu meydanda. Ancaq biz olmasaq da onun bu verilişi yenə gedəcək, davam eləyəcək. Yo, mən istəyirəm ki, siz kimi peşəkarlar olsun. 50 dənə bura münsif çağıra bilərəm. Amma onlar Teymur əmi deyil, Sabir Əliyev deyil, Cavanşir müəllim deyil. Çünki siz peşəkarsınız. Əmi burada olmalıdır, əmi yaraşıq verir. Bəli, dayaqdır əmi, heç olsun əmi. Ona görə müəllimimizin qədir qiymətini bilin. Gələcəkdə böyük sənətkar olanda həmişə ona dualar oxuyun. Var olun. Sizə təşəkkürümüz deyirəm. Ən böyük təşəkkürümüz bizim xalqımızadır, dövlətimizin başçısınadır. Ən gözəl təşəkkür bizim Lidiya TV-nin rəhbərliyinədir. Vallahi bu mən ümumiyyətcə mənim üçün bu kanal ən doğma bir kanaldır. Burada həm deyirlər gənclərə dayaq bu bariz nümunədir ki, lider kanalı. Bəli. Bax görün, yeni yetmələrdən başlayaq gənclərə hamısına meydan verib görürsüz nə boydadır. Bəli, var pavilyon, olsun. Oxuyurlar, nə istəyirlər, talantlarını göstərirlər. Eşq olsun, var olsun lider kanalı müdür başda olmaqla bütün işçilərinə eşq olsun. Var olun. Təbii ki, lider mənim evimdən sonra ikinci evimdir. Çünki var olsun liderlər və səs faizini istəyirəm. Ekrana gəlsin səs faizləri, çox hörmətli redaktorumuz Abir bəy. Görə dəyişiklik varmı? Bəli, dəyişikliklər var. Ayxan Subhan ifadan sonra 27% oldu səs faizləri. Elsəvər 8%, irəli getirməkdən Elsəvər. Rəvan Sabiroğlu 1%. Səday Qarabağlı 25%.
Rahib Tağıyev 9%. Belə. Bu kitab bizim burada bir ansamblımızda bir qardaşımız var. Çox gözəl həm tarif edir, həm saz ifa edir. Onun atasının kitabıdır. İşıq üzü görüb bu qardaş. Sənin atanı da salamlayıram. Bu gün bizim üçün göndərib bu kitabı yeni işıq üzü görüb. Davud Şıxzərli. Bəli. Bəşər Namə. Bəli. Zəhmət olmasa bunu bir il planda göstərin. Düzdür, şair əziyyət çəkib bu kitabı. Biraz yaxşıdır. Mən salamlayıram sənə. Təşəkkür edirəm. Mən də müsiflərimizi salamlayıram. Televiziya qarşısında eləşən insanları salamlayıram. Sizlərə böyük salamı var. Musiqiçiləri salamlayıram. Sağ olsun. Namiq mənim, siz də sağ olun. Rasim mənim, sağ olsun. Yoldaşlar sağ olsunlar. Həmişə gənclərə dəstəksiz. Allah razı olsun. Bizim bu qalibçilərdəki uğurlar arzulayıram. Təşəkkür. Təşəkkür. Sənin atanı da salamlayırıq, Rasim. Sən də bir kəlmə. Sən danışmasan biləm, sonra küsərsən məndən ki, mən niyə danışmıram. Danışmağa da sənin hüququn çatır. Çünki əziyyət çəksən. Dəyərli qardaşımsan. Buyur. Sən də musiqiləri təqdim elə və final gününü təbrik elə bu gəncləri. Əlbəttə, axır ki son gündür. Müsiflərin sayəsində, sizlərin sayəsində başa vurduq. Gözəl, görək bu kuboku kim əldə edəcək, bu gözəl kuboku. İnşallah. Və musiqiçilər xəyal dedi sözünü. Ədalət bugün davulda həmişəki kimi bizi müşayiət eləyir. Mən xüsusi vurğulamaq istəyirəm Avtandili, Habili, ki neçə aydır bizim zəhmətimizi çəkirlər. Çox sağ olsunlar. Elçin isə səs rejissoru. Elçin işte, Elçin bizim dostumuzdur. Sən də Rasim. İndi səs faizlərini yenə mənə deyin. Saday oxuyacaq, Saday. Bugün biraz sərbəst oxu, biraz yaxşı oxu. Sən çünki həmişə burada gözəl oxumusan. Hətta bizim xalq artistimiz çox hörmətli Sabir müəllim sənin belə deyə oxumağını çox bəyənib. Sən də buyur səs də və əziz tamaşaçılar yenə bir elan nəzərinizə satdırın. Bu bizim bu verişimiz bitəndən sonra köklər sazı 8 başlayacaq, SMS-siz olacaq. Ancaq müsiflərimiz xal verəcək. Elandır. Bunu deməliyəm ki, çünki bugün finalda hər kəs baxır, səbirsizliklə gözləyir və bu yarışmamız bugün bitir. Bir artıq 10 nəfər iştirakçımız var sənin ulduzun. Bir 5 nəfər, 6 nəfər də yaxşı oxuyanlardan seçəcəyirik. Sənin ulduzun altını başlayacaq. Efir boyu mənim əlaqə nümrələrim gedir. Buyur. Sən də tamaşaçılarımı salamla. Ət yeməzlərdən yenə səs gözlə. Əsas ət yeməzlərdir. O kəndin adını çək ki, bunların kəndi də ət yeməzlər. Balıq yeyirlər də ət yemirlər ki. Müsiflərimi salamlayıram. Bütün Azərbaycan xalqını salamlayıram. Bütün Qarabağları salamlayıram. Salamlayıram və onlardan dəstək gözləyirəm. Volqaqratın Voloski vilayətindən Elnur dayımı salamlayıram. Onun dostu, çox hörmətli Salih müəllimdən dəstək gözləyirəm. Səma bacımı və Məhəmməd qardaşımı salamlayıram. Həmişə mənə dəstək olan... Əsas xalanın adını çəkir, Aygün xalanın, nə bala? Aygün xalanı. Əsas Aygün xaladır, iş ondadır. Ondan dəstək gözləyirəm. Əmim oğlu sahibi salamlayıram. Belə bu. Sağ ol. Qar yağdı, bizdə bir 200 dənə vərəq çıxartmışdı, ələsirdi. Amma bu uşaqların, bu gənc yaşda maşallah olsun, necə sərbəstlər. Buyur, əzim. Maşallah. Siz də əziz tamaşaçılar, aktiv olun. Öz fəhra vəzini seçin.
təşəkkür. Var olun ki, siz gənc olaraqdan bizim Qarabağımıza belə gözəl, hansı ki gözəl mahallarımız var, hansı ki əsərlərimiz var, onları oxuyursunuz. Bayağı mahallar oxumuşsunuz. Ona görə mən... İndi isə reklamlar, reklamlardan sonra buradayıq. Reklamlar. Salam əziz tamaşaçılar, yeni qoşulan tamaşaçılarımızı bir daha salamlayırıq. Bugün Sənin Ulduzun 5 möhtəşəm finaldır. Görürsünüz, nə gözəldir bizim studiyamız. Axçəyəm sağ olsun, bizim həzi dostumuz başda olmaqla Elnur qardaşımız. Var olsunlar, bizim çox gözəl studiyamızı bəzəyiblər. Və Azərmən rəhbəri sağ olsun ki, gözəl xalçalarla bizim verişimizi bəzəyirlər. İndi səs faizinə görə kim öndədir? Redaktorumuz Zabir bəy. Rahil, öndəsən, buyur. Hər vaxtın xeyir olsun. Mən də bir daha müsifləri salamlayıram, tamaşaçılarımızı salamlayıram, dəyərli musiqiçilərimizi salamlayıram. Mənə səs yollanırdı, hər şeyə təşəkkür edirəm. Çox sağ olun, çox var olun deyirəm. Sənin bura gəlib çıxmağında, əziz qardaşım, bilirsən ki, Sultan İstirahət Mərkəzinin rəhbəri, bizim əziz dostumuz Ruslan mənim sənə dəstək olub. Ən böyük dəstəksin odur. Çox sağ olsun. Sağ olsun və onun sayəsində sən bu neçə ay buradasan və səni təbrik edirəm. İndi görək bu gün də sənə dəstəkləyəcəklərmi yox. Bilirəm ki, dəstək olur. Buyur. Ay dağlar səndə gözüm var, ay məndə dərdə gözüm var. Ay dağlar səndə gözüm var, ay məndə dərdə gözüm var. Xəbər verin yar gəlsin, ay ürəyimdə sözüm var. Xəbər verin yar gəlsin, ay ürəyimdə sözüm var. Gəl bizə, gəl bizə, gəl bizə yar, heyranam o baş gözə yar. Gəl bizə, gəl bizə, gəl bizə yar, heyranam o baş gözə yar. Gözüm var, ay məndə dərdə gözüm var. Ay dağlar səndə ey gözüm var, ay məndə dərdə gözüm var. Xəbər verin yar gəlsin, xəbər verin yar gəlsin, ay ürəyimdə sözüm var. Gəl bizə, gəl bizə, gəl bizə yar, heyranam o baş gözə yar. Gəl bizə, gəl bizə, gəl bizə yar, heyranam o baş gözə soraqladı sənin ilə yoxdan günlər.
yenə məni soraqladım ya səninlə ötən günlər. Eşqimizi varaqladı səninlə ötən günlər bala. Qış vaxtı ya yaz oldular. Qış vaxtı yaz oldular, simi qırılmış balam saz oldular. Niyə belə yay az oldular, sənin ilə keçən günlər balam eyək. Təxminən bizim 12 dəqiqəmiz var verişimizi bitməyinə. Ona görə vaxtdan səbərlə istifadə edin. Gəl, sən də səsivi istə və yekunlaşıb. 10 dəqiqədən sonra səs vermək stop deyəcəyik. Bütün hər kəsdən səs gözləyirəm. Bu qədər, vəsə.
El ancaq, səs gözləyirsən. Bə müsifləri salamlamısan? Müsifləmizi salamlayıram, özür istəyirəm, bağışlayın. Buyur. Həyəcan var, bilirəm, finaldır. Kimlər gəldi? Kimlər getdi?
Səni saxlasın. Sən bunu oxumalısan ki, Cavanşir müəllim, Naxçıvanlar da buna dəstək olmalıdır. Yoxsa o mahallar çörək bunda deyil. Naxçıvandan çıxandan sonra o Naxçıvanlı ki, Naxçıvanı oxumadı demək Naxçıvanı deyil. Oxu da bunu da. Oxu, sən dəstək olsunlar sənə. Gözəl, gözəl. Sən fikrinizi bilirsiniz, çox örmək. Baş üstə, baş üstə. Mən böyük məmuriyyətlə, bax bu ifaçılara uğurlar arzu edirəm. Baxdım, çox azdır. O saz çalanları siz... Namik müəllim, mən bu iki oğlan var, bu Füzuli balası ilə gözəl Naxçıvanımızın balası. O qədər gözəl səsləri var bunların. İnanın, mənim imkanım olsa bunları gecə gündüz mən saxlaram illər boyu, bunları öyrədərəm ki, bu gözəl səsdən istifadə olunsun. Niyə imkanınız var, bunlar da gecədən seyyanıza öyrədir? Mən bu fikrə düşmüşəm, inan valla, mən dərs demirəm, amma belə fikrə düşmüşəm ki, dərs deyim belə müqayib, belə şagirdlərim olsun. Belə şagirdlərim olsun, edəcəm onu, edəcəm onu niyə görə? O qarğa quzğunlar var, giriblər bu sənətin içində. Bax, bunlar gəlsin gərək. Belə oxuyanlar gəlsin. Səsləri bal, özləri ədəbərkanlı maşallah. Uğurlar arzu edirəm mən bu gözəl müğənnilərə. Ruhdan düşməyin, SMS-siz az olsa da siz həyatda uduzmayın, gözəldir. Eşq olsun. Bunların hər biri qalibdir. Bəli, bəli, bəli. 28 nəfərdən 5 nəfər finala qalib. Burada uduzmaq yoxdur. Sadəcə SMS-in biraz çox olmaz onlara bax. Birinci budur. Bax, birinci budur. Mən bu kuboku aldım. Birinci budur. Yoxsa o birəri diplom alırlar. Birinci bir. Mən sizə ancaq sağ ol deyirəm, uğurlar deyirəm. Ancaq müəllim, bax, qulaq asdığınız mahnılar var ha. Orada bəzi sözlər var, bəzi kupletlər var ki, sözlərdə çaçma. Mən sizə təşəkkürümü bildirəm. Artıq finaldır. Finaldır. Daha önce sizin bu sözü... Təbrik edirəm sizi. Finaldır. İndən sonra bunları nə deyəsəz, nesay demişsiniz sözlərinizi. Finaldır. Əmr, siz də buyurun. Ayxan, Sübhan, Saday, maşallah olsun, bunların gələcəkləri var. Çünki mahnıları düzgün oxuyurlar, sözlərin də düzgün deyirlər. Elsevər də aranjmançıymış, sən demə, həm də şair. Müvəffəqiyyətlər arzulayıram. Təşəkkür. Qarşıdakı yeni ilüz mübarək. Təşəkkür əmi, var olun. Səs vermə, stop. Səslər hesablanır. Əziz tamaşaçılar, əziz müsələrimiz, var olun. Lider, texnik həyat, var olun, kameramanlar, rejissorumuz. Hər birimiz təşəkkürümü bildirirəm. Sənin ulduzun altıda görüşəcəyik. Nüşabə, sən ne işdə, sən niyə qalasan? Ay, sası sarışın qız. Sabir müəllim mən bir şey deyib də. Sənsiz iş olar. Bütün texnik həyat, bütün redaktorumuz, Nüşabə, hər biriniz sağ olun. Müsiflərimiz var olun. Əziz tamaşaçılar, sənin ulduzun sesimi gedir. Vaxt az olduğu üçün biraz tez-tez danışıram ki, çatdıra bilim. Sənin ulduzunun sesimi gedir. Siz də efir boyu əlaqə nümrələrimiz gedir. Gəlin, bizlə əlaqə saxlayın. İndi isə zəhmət olmasa, səslər hesablandı. Hazırdır. Mənim Səday, həyəcan. Səday gəl, gəmək kömək ilə diplomları gətir. Sadiq. Sadiq, ey Sadiq. Sadaya Sadiq deyirəm. Diplomları götür, gəl. Və bombanəndə gözəl hədiyələr var. İndi vaxtımız az olduğu üçün efir boyu. Bunların hər biri də bombanəndən sizlər üçün. İndi nə edib? Pay çox olsun, əsas odur. Belə. Beşinci yer. Nəticələri verməyin ekrana, çünki tam ax çəyimdən gələn dostlarımız, siz də yekunda bir gözəl bir... Beşinci yer. Kimdir beş? Rahib Tağıyev, gəl. Beş qiyməti pis qiymət deyib, valla. Allah xeyir versin. Sənin uzun beşdə beş. Üstünü sonra yazıq. Sənin uzun beşin əlatçısı. Səni təbrik edirəm, bu da sənindir. Zəhmət olmasa, gəlsin, gəlsin. Bunu da göstərdə zəhmət olmaz. Fotoqraf, şəkilimiz səksizdə bizim. Sənin ulduzun 5-in 4-üncüsü. Saday Qarabağlı, gəl. Səni də təbrik edirəm, buyur. Bu da sənindir. Üçüncüsü. Üçüncü yer yəni. Qardaş, əgəl də abə. Bu da sənindir, Səda, Elsəvə Naxçıvanlı. Səni də təbrik edirəm, bu da sənindir. Görsən alqışlara bax. Əndi qaldı ikinci və birinci yer. Əsas budur. Beləliklə, ürək cüpultu, ürək. Həyəcan.
Ay sağ ol, ver də onu. Həyəcan. Bula da həyəcana bax. Niyə ağlıyorsun abi, niyə ağlıyorsun? Rəvan az qarır ağlıya. Ağlama bala, niyə ağlıyorsun? Rıza abi redaktorumuz Nüşabə xanım deyir ki, onları yerinə biz həyəcanlıyıq. Mən də həyəcanlıyım, amma təbii ki, mən səsləri bilirəm. Diqqət. İkinci yer. Ayxan və Süphan qardaşları. Gəlsin, hadi, beləliyə birinci yerin qalibi Rəvan Sabiroğlu. Səni təbrik edirəm. Sənə uğurlar. Hər biriniz qalibsiz, tutdun. Hər biriniz qalibsiz və bu gözəl, möhtəşəm kubok, bu gözəl. Sənin uzun 5 yarışmasında bu kubok sənindir. Səni təbrik edirəm, sən buna layiqsən. Və sağ olun, əziz tamaşaçılar, inşallah sənin uzun 5 bitir, sənin uzun 6-da görüşəcəyirik. Səni təbrik edirəm və ümumilikdə bütün iştirakçılarımıza təbrik edirəm. Müştərimiz sağ olsun və sizlərə təbrik edirəm. İnşallah sənin uzun 6-da və sənin uzun 8-də görüşəcəyik. Və sağ olun, var olun, gələn görüşlərə də. Həftənin birinci günü inşallah görüşəcəyirik. Xoş ovqatdır. Müştərimiz sağ olun, müştərimiz siz də sağ olun. Rəvan, səni təbrik edirəm və digər bizim iştirakçılarımız. Hər birinizi təbrik edirəm, müştərimiz.